Dikkat! Düz lan! Cənab başkicir! Məktəbin şəxsiyyəti sədaqət and içməyə hazırdır. Məruzə etdi əsgər Miriyev. Azad! Azad! Dikkat! Ulu Önder, Ümummilli Lider, Heydər Əliyevin, Birinci Qarabağ, 44 günlük şanlı vətən müharibəsi, antiterror əməliyyatlarının, şəhidlərinin ruhu qarşısında sədaqət and içməyə hazır ol! Vətənin hər daşında, torpağında, doğma Qarabağda söz verdiyimiz kimi Azad Azərbaycan bayrağı yüksəlib. Dosta sadiq! Dosta sadiq! Düşmən amansız! Düşmən amansız! Olacağımıza! Olacağımıza! And içirik! And içirik! Vətən torpağı! Vətən torpağı! Düşmənaltı qüvvələrdən! Düşmənaltı qüvvələrdən! Azad etdik! Azad etdik! And içirik! And içirik! Mübariz tək! Mübariz tək! Mən! Mən! Dövlət sadı tək! Dövlət sadı tək! Cəsur! Cəsur! Şükür tək! Şükür tək! Vətən pərvər! Vətən pərvər! Olaq kimi! Olaq kimi! Sədaqətli olacaq! Sədaqətli olacaq! Şehitlerin, şehitlerin bize miras koyduğu, bize miras koyduğu bu azap, bu azap torpanın, torpanın keşiğinde, keşiğinde yurazağımıza, yurazağımıza and içirik, and içirik, and içirik, and içirik.